Ceyhun müəllim, və eyni zamanda Azərbaycan prezidenti ilə biz Avropa İttifaqının rəhbəri arasında bir danışıq, telefon danışığı da oldu. Sülh müqaviləsi üzrə komissiyanın tərkibi də artıq Azərbaycan tərəfindən müəyyən oldu. Bu keçiriləcək görüşlər Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatı istəyərdik ki, sizin şərhinizi eşitək. Deməli, sülhə az qalıb demək olar mı? Hələ ki, onu demək çətindir. Çünkü dünən Zəngilan rayon istiqamətində Ermənistan silahlı qüvvələrinin həyata keçirmiş olduğu hərbi diversiya hücumu sülh müqaviləsinin imzalanması prosesinə bir sabotaj xarakteri daşıyırdı. Təbii bilmirik hələ ki, o hadisənin arxasında Ermənistandakı hansı siyasi dairələr dayanır, amma istənilən halda məsuliyyət bilavasitə Ermənistanın üzərinə düşür. O baxımdan sülh müqaviləsinin erkən bir zamanda, tez bir zamanda imzalanacağı ilə bağlı fikir yürütmək hələ ki düşünürəm tezdir. Amma ümumən Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin birbaşa telefon bağlantısı təşkil etməsi bu öz-özlüyündə mütərəqqi bir haldır, müsbət qiymətləndirilməlidir. Hər zaman biz Azərbaycan tərəfi bəyan edib ki, biz öz problemlərimizi özümüz öz aramızda həll etməliyik. Necə ki 44 günlük vətən müharibəsində biz bütün kənar iştirakçılara kənarda dayanmağı, üçüncü qüvvələri kənarda dayanmağı və Ermənistan və Azərbaycanın bu hərbi toqquşmasına qoşulmamağa, müdaxilə etməməyə çağırırdıq. Eləcə də post-konflikt dövründə biz digər problemli məsələlərin bilavasitə Ermənistan və Azərbaycan arasında müzakirələr çərçivəsində öz həllini tapmasını tərəfdarıyıq. Bu baxımdan Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michelin təşəbbüsü ilə gerçəkləşdirilən 7 aprel tarixindəki Brüssel görüşünün nəticələrini biz yüksək qiymətləndirməliyik. Çünki məhz həmin görüşdən sonra Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin artıq ikinci telefon bağlantısı təşkil olunur. Ümumən götürsək, Brüssel görüşünün iki əsas nəticəsi oldu. Birinci nəticə ondan ibarət idi ki, sərhədlərin delimitasiya və demarkasiyasını həyata keçirmək üçün birgə işçi komissiya formalaşdırılmalı idi. İkinci mühüm nəticə isə deməli sülh müqaviləsinin imzalanması üçün yenə müvafiq bir komissiya formalaşdırılmalı idi və Xarici İşlər Nazirləri arasında keçirilən görüşün nəticələrindən belə aydın olur ki, artıq birgə işçi komissiyanın parametrlərinin müəyyən olunması ilə bağlı razılıq əldə olur. Burada parametrlərin müəyyən olunması o deməkdir ki, həmin komissiyanın tərkibində hansı vəzifəli şəxslər iştirak edəcək, onlar deməli, hansı istiqamətlər üzrə fəaliyyət göstərəcəklər. Bax, bu baxımdan Brüssel görüşünün nəticələrini, biz müsbət nəticələrini görməkdəyik və Xarici İşlər Nazirləri arasında keçirilmiş telefon danışığının nəticələrini də təbii ki, yüksək qiymətləndirməliyik. Ən azından ona görə ki, iki ölkənin rəsmi şəxsləri üçüncü bir tərəfin iştirakı olmadan bir-birləri ilə kommunikasiya yaradır və təbii ki, bu kommunikasiya problemin, o müharibədən sonra yığılıb qalan ümumi problemlərin həllinə töhfə verməlidir. Ümumiyyətlə, bu deməli, Azərbaycan tərəfi həmişə bəyan edib ki, yəni bu məsələləri biz Ermənistan və Azərbaycan arasında birgə, bir qarşılıqlı şəkildə müzakirə edib həll etməliyik. Amma təəssüflər olsun ki, Ermənistan tərəfi indiyənə kimi müstəqil bir ölkə olmadığına görə, bu ölkənin suverenliyi də, müstəqilliyi də formal xarakter daşıdığına görə hər zaman üçüncü tərəflərin prosesə qoşulmasında maraqlı olublar. Hər zaman üçüncü qüvvələrin prosesdə iştirakına çalışıblar və təbii ki, bu da ötən 30 il ərzində problemin həllinə heç bir yardımcı olmayıbdır. Məsələn, 30 il ərzində biz Minsk qrupu olsun və onun həmsədrliyi institutunda təmsil olunan ölkələr olsun, problemin həllinə heç bir töhfə vermədiyini gördük. Və düşünürəm ki, bax, bundan sonraki sürəcdə də tərəflər bir-birləri ilə qarşılıqlı şəkildə, diyaloq formatında bu cür təmaslarını davam etdirməlidirlər. Düşünürəm ki, bu təmaslar bugün müzakirə etdiyimiz istər sərhədlərin delimitasiya və demarkasiyasına bağlı, istər sülh müqaviləsinin imzalanması, istərsə də kommunikasiya xətlərinin açılması istiqamətində proseslərə müsbət töhfə verə bilər. Amma yenə də deyirəm, bu Ermənistanın meydanındadır. Cənab prezidentin məsələsi var idi. O dünənki təxribatın nəticəsi onu göstərdi ki, hələ ki Ermənistanda müəyyən tərəddüdlər var. Biz ümid edirik ki, həmin tərəddüdlər də tezliklə aradan qalxar.